Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Nəsimi Məmmədlidir. Nəsim bəy, xoş gəlmisiniz studiyamıza. Salam, təşəkkür edirəm. Nəsim bəylə, biz yenə də günün hələ də aktual mövzusu olan cəbhə xəttində baş verən gərginliyi və bundan sonra cəmiyyətdə baş verən proseslər barəsində danışacağıq. Nəsim bəy, elə başlayaq cəbhə xəttində gərginlikdən. Birdən-birə oldu, gözlənilməz oldu elə hamı üçün. Amma bir gördüyümüz oldu ki, insanlarda bir ruh yüksəkliyi var, insanlarda bir haykırtı var, insanlarda bir gözlənti var bu dəfə də. Ola bilsin ki, bu illərdən yığılıb qalmış hisslərin nəticəsiydi. Amma olmadı, belə deyək. Yəni, insanlarda o ruh yüksəkliyi, yəni bunun qarşısını aldılar. Əvvəlcə ondan başlayaq ki, bu 24 ildir, 94-cü ildən bu yana davam edən, 22 ildir davam edən Qarabağdakı vəziyyətlə bağlı, bu danışıqlarla bağlı sizin baxışlarınızı bilmək maraqlı olardı. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Doğrudan da bugün cəmiyyətimizin hər bir kəsmini, beynəlxalq ictimaiyyəti də, həm hökuməti də, siyasi ictimai qüvvələri də, hətta hər ailəni belə narahat edən, müzakirəsində öncəlik kimi ortaya çıxardığı məsələyə çevirilir Qarabağ məsələsi. Təbii ki, bizim bir neçə yüksəkliyi ələ götürməyimizlə bağlı aparılan uğurlu əməliyyatları təqdir edirik. Amma təəssüf ki, o sevinci uzun müddət yaşaya bilmədik. Həm şəhidlərimizin çox sayılı olması, həm də bizim iradəmizdən kənar olaraq, xüsusilə toplumun birbaşa Qarabağla bağlı hərbi əməliyyatlara kökləndiyi bir dönəmdə atəşkəsin yenidən imzalanması, qüvvəyə minməsi müəyyən qədər toplumda bir məyusluq yaratdı. Və təbii ki, Qarabağ məsələsi ilə bağlı bu məsələni heç zaman unutmaq lazım deyil ki, dondurulmuş münaqişələr dünyanın hansı nöqtəsində olursa olsun, mütləq bir gün qızışmalıdır, mütləq bir gün yeni bir forma, yeni bir məzmun almalıdır. Zaten son proses göstərdi ki, bunu xalq unutmayıb, yəni. Bəli, tamamilə doğrudur. Bizim yenə də həssas nöqtəsi olaraq qalır. Əslində, məsələyə bir belə bir bucaqdan baxmaq məncə daha doğru olar, yararlı olar ki, Azərbaycan hökuməti 22 illik atəşkəs dönəmində Qarabağ məsələsi ilə bağlı apardığı daxili və xarici siyasət nədən ibarət olur? Çox səthi analizlə, çox səthi təhlillə istəyirəm məsələyə münasibət bildirim. Əslində, görünən qənaət bundan ibarətdir ki, Azərbaycan hökuməti Qarabağ məsələsinin həllinə bu 22 ildə heç bir zaman fokuslanmayıb. Faktiki olaraq onun nə diplomatik siyasətdə, nə də daxili auditoriyada, xüsusilə Qarabağla bağlı ola bilən faktorlar ki var, bu faktorlara yanaşmasında problemin həllinə fokuslanmadığı bir mənalı şəkildə ortaya qoyur. Siz təsəvvür edin ki, ara sıra beynəlxalq təşkilatların üzərinə müəyyən tənqidi notlar və lazım gələrsə Qarabağ azad ediləcək hərbi yolla bəyanatları istisna olmaqla faktiki problemin həlli ilə bağlı ciddi bir addım biz müşahidə etməmişik. Və ən narahat edici məqamlardan biri bundan ibarətdir ki, təkcə bu iradə hökumətin olmuyor. Bu mövcud durumu həm beynəlxalq təşkilatlar, həm də Azərbaycan toplumu haradasa qəbul edib. Çünki böyük layihələr ki var, Azərbaycanın da iştirak etdiyi, bu layihələrdə iri dövlətlərin maraqları təhlükə altına düşmədiyi üçün problemin həlli ilə bağlı ciddi, fundamental hansısa addımlar atılmıyor. Onların da tələbləri Azərbaycan hökumətinin tələbləri kimi sözdən ibarət olub və üzərinə gedilməyib. Konkret olaraq məsələnin həlli istiqamətində addım atılmıyor. Azərbaycan toplumunda da, xüsusilə Qarabağ məsələsini birbaşa ağırlığı üzərində hiss edən kəsimin də yanaşması problemin həlli ilə bağlı hökuməti təzyiqdə saxlamıyor. Baxın, bizim 7 rayonumuz işğalda, milyona yaxın vətəndaşımız köçkün vəziyyətdə. Amma tək, mən uzun illər siyasi ictimai proseslərin mərkəzində olmuş bir şəxsimi, hələ bir fakt xatırlaya bilmirəm ki, məcburi köçkünlər nə zamansa toplaşsın, bir aksiya keçirsin ki, biz Qarabağa getmək istəyirik. Təbii ki, olub, ictimai siyasi təşkilatların
təşkilatçılığı ilə belə hallar baş verib. Amma birbaşa toplumun özünün içərisindən, xüsusilə həmin məcburi köçkünlərin heç kəsin iştirakı olmadan hökumətə təzyiq etdiyini şəxsən mən müşahidə etməmişəm. Nəinki etiraz aksiyası, hətta bir imza toplama kampaniyası belə aparılmayıbdır. Bu isə hökumətdə mən demək istədiyim məsələ budur ki, mən qədər arxeyinçilik yaradım. Arxeyinçilik yaradıbdır ki, onsuz da ateşkəs təbliğatında uzun müddət topluma təqdim etdikləri xüsusilə bu tezislər olubdur ki, biz artıq itki vermirik. Uşaqlarımız, övladlarımız gedib hədər yerə şəhid olmur. Torpaqlarımız işğal olunmur və s. Bu sanki toplumu da sabitlikdir. Bəli, bu sanki toplumu da bir qədər rahatladı. Və hətta mən tanış oldum bu yaxınlarda Xəzər Hərbi Araşdırmalar İnstitutunun media üzərindən apardığı monitorinqlərin nəticəsində məlum olur ki, bu 22 ildə 2000-ə yaxın insan, 2000-ə yaxın hərbi qulluqçu bəli, atəşkəs dövründə şəhid olub, həyatını itirib. Bu son dərəcə qorxunç bir rəqəmdir, son dərəcə böyük bir rəqəmdir. Amma baxın, toplumumuzun bununla bağlı mövqeyi nədən ibarət olur? Toplumun buna münasibəti nədən ibarət olur? Sonra əsker ölümlərinə, son aksiyaların, əsker ölümlərinə son tələbi ilə keçirilən aksiyalar istisna olmaqla, faktiki olaraq toplumun hansısa bir kəsimindən bununla bağlı hərəkətlik görməmişik. Hər kəs fikirləşibdir ki, o şəhid onun ailəsinə gəlmir. Məndən ötdü. Məndən ötdü, bəli. Bu düşüncə ilə sanki tamaşaçı rolunda olub. İndi əlbəttə ki, vəziyyət dəyişib. İndi artıq hər bir vətəndaş anlayır ki, bir gün bu daş bunun ocağına düşəcək. 22 illik atəşkəs dönəmində qadınlar bilir ki, övladları, qızlar bilir ki, qardaşları, ərləri, atalar bilir ki, övladları, oğulları mütləq bir gün həmin bu prosesdə qurbanlardan biri ola bilər. Xüsusilə də az təminatlı ailələr. Son hadisələrə mən nəzər saldıqda görürəm ki, daha çox təmas xəttində oradakı proseslərdə şəhid olan, yaralanan insanlarımızın əksəriyyəti az təminatlı ailələrə mənsub uşaqlardır, övladlardır. Kasıb övladlardır. Kasıb övladlardır. Belə yer gəlmişkən qeyd edeyim ki, mən televiziya kanallarında izlədiyim bir süjet mənə çox həddən artıq qayğılandırdı. Ata Qarabağda şəhid olub, bəli. Övlad da təmas xəttinə xidmətə göndərilib və o da şəhid olur. Hətta elə bir şəraitdə yaşayır ki, həmin şəhid ailəsi elə bir şəraitdə yaşayıbdır ki, adi oturmağa stul belə yoxdur evdə. Şəhidin oğlu şəhid, məmurun oğlu məmur olur. Belə desək, çox təəssüflər olsun ki, Azərbaycan toplumu bu reallığı bilir və bu bizim hərbi vətənpərvərliklə bağlı, torpaqlarımızın azad olunması ilə bağlı, hökumətin Qarabağ siyasəti ilə bağlı qeyd etdiyim kimi səmimi şəkildə problemə fokuslanmadığını göstərir. Necə ola bilər ki, vətən uğrunda canını qoymuş insanın hansı şəraitdə yaşamasına baxın. Hətta elə faktlar mən orada gördüm ki, indi onu tam şəkildə açıb mətbuatda da ifadə eləmək olmur. Mütləq buna görə Azərbaycan hökuməti ciddi şəkildə araşdırma aparmalıdır. O məsuliyyətsizliyə ortadan qaldırılmalıdır. Dediyinizə qüvvət olaraq demək istəyirəm, çox güman ki, bu barədə çox adamlar fikir səsləndirirlər, çox adamlar bu məsələni tənqid edirlər. Məhz buna görə də hakimiyyətin əlində olan saytlardan bəziləri toplumun üzərinə sus çiləmək məqsədi ilə bəzi məlumatlar çap edirlər. Misal üçün, elə biri ötən gün çap olunmuşdu ki, şəhidlərin arasında məmur övladı da var, şəhidlərin arasında və yaxud da ki, dövlət işçisinin övladı da var. Mən çox maraqlandım ki, açın baxım görüm, kimin övladıdır bu? Yəni, məlum oldu ki, hansısa bir rayonun mədəniyyət işçisinin övladı. Sözsüz ki, bu da kasıb təbəqəyə aiddir. Amma bunu şirdilmiş formada, qabarıq formada verirlər ki, bir qədər bəlkə su çiləmiş olsunlar. Amma hamı bilir ki, bütün rayonlarda yaşayanlar bilir ki, mədəniyyət işçisinin övladı da, yəni onlardan seçilməyən kasıb təbəqənin bir övladıdır. Çox doğru qeyd edirsiniz. Yəni, əslində şəhidlik müqəddəs bir zirvədir. Ora ucalmaq üçün bəli. Bizim hər birimiz can atırıq. Bəli. Hər birimiz deyərik ki, bəli. Çünki insan ölümdən sığortalanmayıb ki, bir gün bu olacaq. Elə onun ən yüksək zirvəsi şəhidlikdir.
Şəxsən mən Qarabağ döyüşlərində əgər elə bir şans olarsa, böyük məmnuniyyət qolu seçərəm. Ki, yəni o ölümü seçərəm ki, o ölümlərindən şərəflisidir. Amma bu toplumda mənəvi bir ruhun yüksəlməsi üçün son dərəcə vacib məsələdir ki, necə ola bilir ki, bir şəhid övladı, bir şəhid ailəsi bir daxmada yaşayır. Adi stul belə yoxdur. Amma ümumiyyətlə Qarabağla bağlı bəlkə heç dilini alıb o məsələni danışmayan məmurlar var ki, onlarla milyonluq villalara sahibdir. Yəni bu sosial ədalətsizlik heç bir zaman Qarabağ məsələsinin həllində Azərbaycan cəmiyyətini səfərbər edə bilməz. Bu son hadisələrlə bağlı xüsusilə yəni bizim müşahidələrimiz bundan ibarətdir ki, Azərbaycan siyasi hakimiyyəti məsələlərlə bağlı, yanaşması ilə bağlı tənqid olunmalıdır. Azərbaycan silahlı qüvvələrinin keçirdiyi əməliyyatlar toplum tərəfindən dəstəklənməlidir. Çünki silahlı qüvvələrin apardığı hərbi əməliyyatlar hansı şəraitdə olduğunu, konkret olaraq bizim itkilərimizin kimlərdən ibarət olduğunu da bizim cəmiyyət hamısı bilir. Bildiyinə görə də biz bir mənalı şəkildə ona dəstək verməliyik, onun daha qüdrətli olması üçün. Belə, bir vətəndaş olaraq hamımız çalışmalıyıq. Ordu xalqındır. Bəli, belə itkilərdən qoruması üçün də əlimizdən gələni etməliyik. Ancaq bir məsələ düşündürür. Dediniz, hamı məlumatlıdır, amma əksəriyyəti indi bir şey düşündürür. Nə baş verdi, niyə baş verdi, niyə dayandı? Yəni, bu barədə xalq məlumatlı deyil. Və budakı bəzi təsdiqini tapmayan informasiyaların cəmiyyətdə daha çox yayılmasına gətirib çıxardır. Niyə cavab vermirlər, Nəsim bəy? Tamamilə haqlı sualdır. Bu cəmiyyətin bütün kəsimlərində artıq bununla bağlı müzakirələr gedir. Və mən çox təəssüflə qeyd edirəm ki, məlumatların böyük əksəriyyətini Azərbaycan Müdafiə Nazirliyindən deyil, Azərbaycan toplumu kənar mənbələrdən əldə etdi. Hətta ilk gün bizim tankımızın minəyə düşməsi ilə bağlı, helikopterimizin vurulması ilə bağlı, şəhidlərimizin məhz bugün ifadə olunan, bugün real görünən sayına qədər maraqlıdır. Düşmən mətbuatı daha operativ məlumat verdi. Hətta ateşkəsinin imzalanması, bütün bunlar barəsində biz hamısını erməni mətbuatından ilk öncə öyrəndik, sonra burada təsdiqlətməyə çalışdıq. Müharibədir, itkilər olacaq. Bunu hər kəs anlayır. Bəli. Amma bunun gizlədilməsi nə anlama gəlir? Mən bunu anlaya bilmirəm. Nə üçün gizlədilməlidir? Əksinə, bu itkilər toplumu səfərbər etməsi üçün bir vasitəyə çevrilməlidir. Vasitəyə çevrilməlidir. Təbliğatı ilə qurmaq olar ki, hər kəs deyər ki, mən də şəhid olmağa hazıram. Yəni, bunu niyə gizlədirsən ki? Yəni, biz çox güclüyük, qüdrətliyik. Yox, belə yanlış təbliğat sonda etimadsızlıq yaradır. Bugün şəxsən mən şübhə ilə yanaşıram ki, Azərbaycan tərəfinin danışıqlarla bağlı açıqladığı məsələlər həqiqətə əks etdirir, ya yox. Mütləq xarici qaynaqlardan araşdırma aparmağa çalışıram ki, aydınlaşdıraq görək, nə baş verir? Niyə görə biz bunu başqa qaynaqdan əldə etməliyik? Mən xüsusilə döyüş əməliyyatları ilə bağlı qeyd eləmək istədiyim budur ki, Azərbaycanın informasiya siyasəti son dərəcə yaratmaz idi. Bilirsiniz, təkcə informasiyanın yerdəki o şəhidlərin sayının gizlədilməsi ilə bağlı deyil bu məsələ. Sən müharibə apardığın cəmiyyətdə mütləq müstəqil qeydiyyələr var yüzlərlə. Hansı ki, bunlar beynəlxalq təşkilatlara çıxışları var. Mükəmməl xarici dilləri bilirlər. Xarici auditoriya ilə, beynəlxalq təşkilatlarla işləmə təcrübəsi var. Bunların böyük əksəriyyətinin yaxın tarixdə əli qolu bağlanıb, hesablarına həbs qoyulub, ölkədən çıxışına məhdudiyyətlər gətirilib. Hansı ki, bu qurumlar da faktiki olaraq mövcud olduğu sürəcə ciddi şəkildə həmin o informasiya müharibəsində Azərbaycanın lehinə addımlar atırdılar. Biz özümüz məqsədli şəkildə bunları məhdudlaşdırırıq. Ya bir qısa məlumat verməklə, sanki hərbi sir qoruyurmuşuq kimi bir davranış sərgiləmək böyük ehtimasızlıq yaradır. O cəbhədə döyüşdə iştirak edən də, həmin o başına mərmi yağan din sakinləri də, şəhid olan insanlar da bizim övladlarımızdır. Biz bunu onsuz da görmədik, axı görürük ki, nə oldu. Bunu elə öncədən açıqlamaq lazımdır ki, biraz da ehtimadlı yanaşaq bir-birimizə.
Amma hakimiyyət onu əsas gətirir ki, yəni biz ruh yüksəkliyini öldürmək istəmirik yəni. Bunu sosial şəbəkələrdə həmin məlumatları yayan şəxslərin şəxslərə ünvanlanmış cavablarda da görmək olar ki, ruh yüksəkliyini niyə öldürməyə çalışırsınız ki? Yəni bunlar məlumatı belə çıxırdı, gizlətməyə çalışırlar ki, buyurun. Əgər Azərbaycan cəmiyyətində şəxsən mən özümlə müqayisə edirəm. Şəhidlərimizin sayı 500 olsaydı belə məndə ruh düşkünlüyü yaratmazdı. Müharibədir. Təki biz bu problemin həlli ilə bağlı məqsəd yönlü olaq. O şəhidlərin qanı iradəli olaq. Yerdə qalmasın. Kiminsə siyasi iradəsi ilə istədiyimiz zaman atəşkəsi dayandıraq, hərbi əməliyyatları dayandıraq və ya başlayaq. Bu yol verilməzdir. Bunlar tənqid olunmalıdır. Əlbəttə ki, cəmiyyət bununla bağlı mövqe ifadə eləməlidir, mövqe ortaya qoymalıdır. Yoxsa bizim övladlarımız daha çox şəhid oldu, daha az şəhid oldu, bu milli ruhun ölməsinə gətirib çıxardır. Bunlar cəfəngiyyatdır. Milli ruhun aşağı düşməsinə səbəb siyasi iradənin yerində olmamasıdır. Toplum görür ki, bu ölməyə hazırdır, amma bunu idarə edən insanlar verdiyi qərarlarda ardıcıl deyil, verdiyi bəyanatların arxasında deyil, siyasi iradəsi yoxdur. Ordunun döyüş hazırlığı var, ordu getdi, çox çətin yüksəklikləri aldı, biz təqdir edirik. Amma siyasi iradə təqdir edirdik və həm fəxr edirdik, həm də sanki bir ruh verirdi yollara. Yəni öz itkilər gözə görünmürdü. Yəni şəhidlərin olacağını sizin dediyiniz kimi gözləyirdi, amma daha çox başqa gözləntiləriniz var idi ki, irəlləsinlər. Bəli, Qarabağ məsələsinin həllini bugün Azərbaycan cəmiyyətində istəməyən bir nəfər də olsun yoxdur. Bütün hər kəs istəyir ki, Qarabağ məsələsinin bir an öncə həlli edilsin. Bir an öncə bu həllini tapsın. Çünki uzandıqca, mən 1-ci Qarabağ müharibəsinin ilk könüllərindən olmuşam, iştirak etmişəm. İndi mənim övladım da döyüş yaşındadır və iştirakçısıdır. Deməli, onun da övladının eyni aqibəti yaşamalıdır. Belə biz nə qədər davam eləməliyik? Əgər Qarabağ məsələsi ilə bağlı... Son qoyulmalıdır yəni. Tamamilə doğrudur. Dünyada baxın, analoji yüzlərlə belə münaqişələr olub, tam səhəllini tapıb. Mən bir mənalı olaraq çıxışımın əvvəlində qeyd elədim, fikrimin əvvəlində dedim. Azərbaycan hakimiyyətinin Qarabağın həlli ilə bağlı konsepsiyasının olmadığı gerçəkliyi var. Atəşkəs konsepsiyası var, buna aşağı-yuxarı beynəlxalq təşkilatlarda nəzarət edir. Amma həllə bağlı heç bir təşəbbüsü belə yoxdur. Təsəvvür edin, torpaqlarımız işğal altındadır. Təşəbbüs bizdən gəlməlidir. Hələ indiyə qədər mən xatırlamıram ki, bir beynəlxalq təşkilatda Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən və ya müvafiq qurumlarımız tərəfindən hansısa bir təkliflər paketi ilə çıxış edilsin, beynəlxalq ictimaiyyəti o istiqamətdə dəvət etsinlər, müzakirələr açsınlar ki, Qarabağ məsələsinin həlli ilə bağlı biz bunu təklif edirik. Yəni, hətta erməli vətəndaşlar da bizim vətəndaşlarımızdır, onların da hüququnu qorumaq şərti ilə onların da beynəlxalq hüquqda təsbit olunan hüquqlarını vermək şərti ilə biz bu nizamlanmanı gətirmək istəyirik. Olub mu belə bir təşəbbüs? Olmayıb. Əksinə, burada anti-erməni təbliğat aparılıb. Həmişə biz bunu görmüşük və dəfələrlə də buna etiraz etmişik ki, yəni Azərbaycanın 500 mindən artıq Dağlıq Qarabağda erməni vətəndaşı var. Sabah vəziyyət elə gətirə bilər ki, sülh razılaşması imzalana bilər və sənin Azərbaycanlının orada həmin o erməni vətəndaşınla eyni yerdə yaşamalı olar. Bu təbliğatın nəticəsi yenidən başqa qırğınlara səbəb ola bilər. Tamamilə doğrudur. Qoyaqlar məsələnin, yəni vurguladığınız ki, bu proses necə başladı hərbi əməliyyatdan, o məsələyə də qısaca fikir bildirim ki, doğrudan da bu, mənim müşahidələrimə görə bu təxribat qarşı tərəfdən törədildi. Təxribatın konkret olaraq nədən ibarət olması, onun ümumiyyətlə hansı formada olmasını biz dəqiq bilməsək də, hər halda Azərbaycan tərəfinin verdiyi reaksiyadan görünür ki, qorxunç bir təxribata üzləşmişik biz və bu təxribata cavab verilməsi də Azərbaycan tərəfinin haqlı addımı olubdur. Bunu da bu şəkildə bizim ifadə etməyimiz məncə doğru olar. Amma ümumən götürdükdə, aparılan hərbi əməliyyatların bugün sonuçlanması, davam etməməsi cəmiyyətdə çox sayılı qeyd etdiyiniz kimi suallar yaradıb. Doğrudan da Azərbaycan hökuməti bilmirdimi ki, Rusiya Ermənistanın arxasındadır.
bizə silahları baha satdığı halda ona bəxşiş edir. Bəli, bəli, bəli. Orada hərbi onun böyük bir bazası var. Gümrük. Deməli, əgər biz bir əməliyyata başlayırdıqsa, mütləq nəzər almalıydıq ki, Rusiyanın mövqeyi nə olacaq, İranın mövqeyi nə olacaq, Türkiyənin mövqeyi nə olacaq. Əgər biz bunları nəzər almamışıqsa, bir əməliyyat başlamışıqsa və oradan o diplomatik trafikin intensivləşməsi ilə onu dayandırırıqsa, bu əlbəttə ki, cəmiyyətdə müsbət qarşılanmayacaq. Bugün bu eyforiya inəcək. Azərbaycan cəmiyyəti bilirsiniz, hələ sosial-iqtisadi böhranın məngənəsindədir. Bəli. Hələ heç kəs o problem həll edilməyib. O problem ikinci və daha təhlükəli özünün mərhələsini gözləyir. Yaxınlaşacaq o mərhələ. Üstəgəl buradan Qarabağ məsələsi ilə bağlı ortaya çıxan amillər. Bununla gündəmi müəyyən qədər davam etdirmək olar, amma bu eyforiya keçəcək. Qısa müddətdən sonra toplum bəli soru sual eləyəcək. Onda o suallara cavab vermək üçün gərək bu səhvlər buraxılmamalıydı. Bu baxımdan bizim məsələyə Azərbaycan Silahlı Qüvvələrinin bütün bundan sonraki fəaliyyətini ciddi şəkildə dəstəkləməyimizlə yanaşı, hökumətin siyasi iradəsini tənqid edib, ora müəyyən düzəlişlərin edilməsi üçün təkliflərimizi də davamlı olaraq səsləndirməliyik. Görünən budur ki, mövcud status quo-nun dəyişməsində daha çox maraqlı olan Rusiyadır. Və bu bizim birbaşa suverenliyimizə və təhlükəsizliyimizə təhdid yaradacaq. Ona görə Azərbaycan hökuməti bunu nəzərə almalıdır. Toplumun daxilində, xüsusilə ictimai siyasi təşkilatlarla, müxalifət qüvvələri ilə, hansı ki o hökuməti ən sərt şəkildə tənqid edən şəxslər belə, bəli, həmin ərəfədə hökumətin hərbi siyasətini dəstəklədilər. Amma bunun nəyi biz müşahidə elədik? Bugün onların evinin qarşısında, söhbət konkret olaraq Azərbaycan Xalq Şəhbəsi Partiyasının sədri Əli Kərimlinin evinin qarşısında 2 gün ard-arda etiraz aksiyaları keçirilir. Bəzi mətbu orqanlarında Əli Kərimli ölkədən qovulsun və yaxud da ki, həbs olunsun kimi hətta bu dərəcədə yazılar yazılır. Bəli. Yəni, bu yol verilməz bir haldır. Xüsusilə, mən indi heç bir siyasi qurumun üzvü olmasam da, siyasi prosesləri izləyən bir şəxs kimi bilirəm ki, Əli Kərimli hələ tələb olarkən Qarabağa ilk könüllü gedən insanlardan olub. Təhsili yarımçıq qoyub, insan sərhət bölgələrində həmin o müdafiənin təşkili üçün prosesin önündə rəhbərliyi eləyərək gedibdir. Qarabağ məsələsi ilə bağlı daim prinsipial mövqeyi ifadə edib Azərbaycanın milli maraqları baxımından. Bu davranış Azərbaycan hökumətinin Və son günlər həqiqətən də, yəni onun mövqeyinə baxdıqda hansısa bir qıcıqlandıracaq bir addım da, bir fikir də səsləndirməyib, bir bəyanat da verməyib. Yəni, mən də jurnalist olaraq bu proseslər baş verəndə ard-arda baxdım ki, görüm hansı bəyanatları verib Əli bəy sosial şəbəkədə və yaxud da ki, mətbuatda qıcıqlandıracaq bir şey tapmadım. Amma görünür, nə isə bəhanə edib onun evinin qarşısında bu aksiyalar keçirilir və yaxud da ki, bəlkə də diqqəti başqa səmtə yönətməyə çalışırlar. Ola bilsin, bəli, bizim də elə düşündüklərimizin biri bundan ibarətdir ki, bu gündəmi dəyişmək, daha vacib məsələlərdən insanların fikrini yayındırmaq, xüsusilə sosial şəbəkədə bilirsiniz ki, müxalif yönümlü insanların fəaliyyəti daha fəaldır. İctimai rəyin yaradılmasında onlar çox aktivdirlər. Ola bilsin ki, onların başı müəyyən bir məsələlərlə qatmaq cəhdləri var. Amma güman etmirəm, onlar da çox təcrübəli insanlardırlar ki, bu oyuna gəlsinlər və müxalif tərəfdən bütün demək olar ki, qüvvələr Əli Kərimliyə bu məsələdə dəstək ifadə etdilər. Bu məsələlərdən göründü ki, Azərbaycan cəmiyyəti doğrunu da, yanlışı da çox normal şəkildə, aidin şəkildə görə bilir. O baxımdan biz bu məsələ ilə bağlı qayğımızı ifadə etməliyik ki, hökumət bu yanaşmaları, bu davranışları mütləq durdurmalıdır. Mütləq durdurmalıdır. Hansı ki, doğrusu mən gözləyirdim ki, Əli Kərimlinin və digər bizim tanınmış müxalif liderlərin yanaşmasından sonra Azərbaycan hökuməti danışıqlar üçün, diyaloq üçün, ölkədəki barış mühiti üçün bir körpü kimi istifadə edəcək. Çox böyük bir ümidlə yanaşırdım ki, həm şəhidlərimizə münasibətdə, həm ölkəmizin ərazi bütövlüyünə münasibətdə. Əslində nə dərəcədə fərqli bir şeyin müşahidə elədik. Bunun əksini uğurlu müqayisədə deyə bilmərəm Nəsim bəy. Amma misal üçün biz burada nəyi gördük? Serj Sarkisyan, Ermənistan prezidenti Qarabağ məsələsini həll etmək üçün müxalifətin liderinin evinə getdi.
Kier Petrosyan'la görüşdü və onunla müzakirələr apardı və tamam, bu da doğrudur. Ötən gün, səhv etmirəmsə, şənbə və bazar gününün xəbəri idi, trend xəbəri idi. Amma bizdən nə baş verdi? Həmin günlərdə müxalifət liderinin, hansı ki hakimiyyətə bu mövqeyinə görə dəstək verən, verdiyini bəyan edən müxalifət liderinin evinin qarşısında aksiyalar keçirilirdi. Bu baxımdan mən məsələnin elə əvvəlində qeyd etdiyim məsələ odur ki, Azərbaycan hakimiyyətinin Qarabağ məsələsinin həlli ilə bağlı istər daxili siyasətdə, istər xarici siyasətdə iradəsini görmürəm. Yəni belə bir iradə mövcud olsaydı, onun üçün göydən düşmə bir fürsətdir. Necə ola bilər ki, indiyə qədər bunu ən sərt tənqid edən insan belə və onun rəhbərliyində olan qurumlar belə insanlar belə sənin siyasətini dəstəklədi. Hərb siyasətinin yanında olduğunu ifadə elədi. Sən bu fürsəti bir tərəfə qoyub həmin insanın üzərinə hücuma keçməyin. Azərbaycan cəmiyyətinə izahı yoxdur. Nə bugün olacaq, nə sizə əmin edirəm ki, Azərbaycan tarixi yazılacaq. Bunlar heç biri elə belə oldu keçdi deyil. Bunların heç birini tarix unutmayacaq. Belə səhvlər, belə yanlışlıqlar dərhal ortadan qaldırılmalıdır. Hətta bir siyasi mövqe ifadə edilməlidir. Az vaxtımız qalıb, mən istəyirəm ki, son bir aksiyalardan söz düşmüşkən, bir dırnaqarası aksiyalardan da söhbət edək. Sosial şəbəkələrdə görünür bu dırnaqarası aksiyalar. Sanki bir qrup adam şəhidlər barəsində doğru məlumat verənlərin üzərinə bir hücum çəkməyə çalışırlar. Xüsusilə bunu yayan media orqanlarının mətbuat nümayəndələrinə hücumlar edirlər. Yəni onları aşağılayırlar, onları belə deyək də, vətən xainliyində suçlayırlar. Bir maraqlı məqam da var. Mən istəyirəm, elə sosial şəbəkədən oxumuşdum bunu. Vaxtı ilə Leyla Yunus həbs olunarkən və onun həbsində təbliğat vasitələrindən biri də bu idi ki, əsas onu gətirirdilər ki, Leyla Yunus Müdafiə Nazirliyində çalışarkən məlumatları cəmiyyətə düzgün çatdırmırdı. Amma bu günlərim belə görünür ki, özləri məlumatları düzgün çatdırmırlar və düzgün çatdıran media orqanlarını da topa tuturlar. Yəni, bu məntiqi və yaxud da ki, məntiqsizliyi necə izah etmək olar, Nəsim bəy? Çox haqlısınız. Əslində, mən də müşahidə edirəm bunu və bununla bağlı bizim də tərəfimizdən bir neçə istiqamətdə monitorinqlar aparılır. Fakt nədən ibarətdir? Fakt bundan ibarətdir ki, bu familiya ilə bizim göstərilən sayda insanlarımız, övladlarımız şəhid olub. Bu bir yerçəlikdir. Artıq 100-ə yaxınlaşır. Məlum olanların sayı 100-ə yaxınlaşır. Quldurluqda hələk olmayıblar. Vətən uğrunda, bəli, savaşda şəhid olublar. Hamımız fəxr edirik. Bəli, onların hər birinin şəkilinə baxanda onun altından bir qəhər hissi ilə, amma bir qürur hissi ilə rəy yazırıq, rəy bildiririk. Belə bir məsələyə münasibət ifadə edən insanlar çox cılız insanlardır ki, şəhidlərin sayını çox göstərdilər, az göstərdilər. Bu məsələnin gerçək toplumda olan reaksiyasını dəyişmir. Azərbaycan toplumu bilir ki, onun övladları Qarabağ uğrunda savaşda şəhid olub və onu açıq şəkildə yayanların hamısına qarşı bir rəğbət var. Əksin onu gizləmək istəyənlərə qarşı bir ikrah var. Niyə gizlədirsən sən bunu? Niyə gizlədirsən? Lab erməni mətbuatı güya yazsa ki, bizim 100 şəhidimiz var və ya 100-dən daha çox şəhidimiz var. Hansı ki, yazmışdılar. Nəyi dəyişir? Bəli, 300-ə yaxın deyən var idi. Hətta yəni, vətəndaş cəmiyyətinin üzvlərindən səsləndirən var idi. Erməni mətbuatı bizim Müdafiə Nazirliyinin elan etdiyi 10 texnikanın vurulması, digər onları da öz auditoriyasına ötürmüşdü ki, qarşı tərəf bizim haqqımızda bunu yazır. Yəni, onların informasiya siyasəti daha peşəkar qurulub. Bizdə isə nəinki hökumətin məsələ ilə bağlı informasiya siyasətində, hətta onlara aşağı-yuxarı xidmət göstərmək istəyən fərdlərin də sosial şəbəkədəki davranışları istisnasız olaraq ikrahla qarşılanır. Təşəkkürümü bildirəm, Nəsim bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün ümid edirik ki, bu verişdə səslənən tənqidlərdən bir nəticə çıxarılacaq və xalq naminə, vətəndaş naminə, vətən naminə daha uğurlu addımlar atmağa çalışacaqlar. Mən də sizə təşəkkür edirəm. Yekunlaşdırmamışdan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Vətənimizin baş sağ olsun. Vətənin baş sağ olsun, şəhidlər ölmür. Ona görə də mən onlara rəhmət deməyəcəyim, vətən sağ olsun deyəcəyim. Aktual verişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.